Mən İftixar Sultanov, bəni yəqin ki, sosial şəbəkədən tanıyırsınız. Son günlərdə paylaşdığım cərimə məsələsi ilə bağlı da bəziləri yeni tanıdı. Çox sağ olun, çox təşəkkür edirəm. Bu Pəri qalası məsələsi ilə bağlı bir çox adam yazdı, mənə köməklik göstərməyə çalışdı. Cəriməni ödəmək üçün də köməklik göstərməyə çalışanlar var. Mən kart paylaşmayacağım dostlar. Mən bu cəriməni ümumiyyətlə ödəməyi düşünmürəm. Bu mənim sertifikatım dağçılıqla bağlı. Özüm müharibə veteranıyam, bu mənim vəsiqələrimdir. Burada hətta öyünüm də var. Nə bilim, bu məni təsdiqləyən, yəni müharibə veteranı olduğumu təsdiqləyən sənədlərdir. Mən özüm 80 manat alıram. Bu 80 manatın üstünə də bir 20-30 manat da qoyub evin kommunalını ödəyirəm. Dərdim, yəni tək cərimə məsələsi deyil, ümumi mənim problemlərim var. Bununla bağlı danışmaq istəyirəm. Maraq dairəmə uyğun olan bir iş tapmaqda çətinlik çəkirəm. Mən təbiəti, dağları sevdiyim üçün özümə istəyirəm ki, dağlarla bağlı iş tapım. Deyəcəksiniz ki, Azərbaycanda yetərincə qədər iş yerləri var, Azərbaycanda məşğulluq dairəsi var. Bizim rayonun özünün məşğulluq dairəsinə getdim. Dedim ki, mənə iş lazımdır, avadanlıq lazımdır ki, mən bu işimi, fəaliyyətimi göstərə bilim. Getdim ora, oradan bir 3 il sonra mənə evimə baxış göndərdilər ki, gəlib baxsınlar vəziyyət necədir. Həyətimdə bir dənə svark aparatı. Deyirlər ki, sən özün üçün artıq məşğulluq düzəldirsən, məşğul olduğun iş var. Yəni mən hal-hazırda da gördüyünüz kimi dağlardayam, dərələrdəyəm. Yəni ekologiyaya getdim, sonra ekologiyaya müraciət elədim ki, orada boş vakansiya varmı və yaxud da ki, mən onlar üçün lazım ola bilərəmmi? Onlar da dedilər ki, boş vakansiya olanda çağıracağıq. Hələ də çağrılar üstündən 4 ildir keçibdir. Hələ də bir səs-soraq yoxdur. Burada deyirlər ki, ölkədə niyə gənclərimiz iş tapmır, ölkədə niyə gənclərimiz işləmək istəmirlər? Səbəbləri budur. Gələk əsas məsələ. Pəri qalasına çıxdığım üçün 700 manat dəyərində cərimə edilmişəm. Bu tarixi abidə neçə illərdir ki, oradadır və bu tarixi abidəyə insanlar çıxır, düşür, ora gedirlər, gəzirlər. Ora bir dənə olsun, heç bir nümayəndə qalxmayıbdır, çıxmayıbdır. Orada heç interval nömrəsi belə vurulmayıbdır qalanın ətrafına və qalanın özünə belə. Çıxılmağı qadağandırsa, qalanın ətrafında niyə çıxış qadağandır deyə bir lövhə yoxdur. Bu lövhə olmadığı halda mən olmayım, başqası olsun. Başqası ora gedib çıxacaq, düşəcək. Yəni bu adamlara yox da, sırf mənə niyə cərimə olunur da? Məsələ budur. Bir dənə nümayəndə göndərsinlər ki, məndən baxsın ki, burada bu şey elədiyin üçün biz sənə cəriməni yazırıq. Orada SSR-dən qalma 2-3 dənə dayaq nöqtəsi var. Biz bu dayaq nöqtələrindən istifadə edərekdən bu qalaya qalxırıq. İplərin bağlanmağı üçün yerlər olubdur, quraşdırıblar və 2 dənə də dəmir var ki, o dəmirə biz iplərimizi bağlayırıq, onunla çıxıb düşürük. Həmən dəmirləri mən ora vurmamışam. O dəmirlər orada çoxdan. Yəni ora indiyə qədər nə qədər adam çıxıb çəkilişlər olunubdur, televiziyaya verilibdir. Onda heç bir problem olmur da sırf İftixar ora çıxdı deyəmi cərimə olunmalıdır. Yəni mən özüm də təbiəti sevən adamam, tarixi abidələri qorumağa çalışan adamam. Kənardan gəlib qızıl axtarma eləməyə çalışanlar var ki, biz ora çıxdığımızı görüb də ora gəlmirlər, çıxma, risk eləmirlər ki, biz onları görərik, biz onları şikayət edərik, cərimə olunanlar. Gəl gör ki, qalanı qorumağa çalışan, qalanı tanıtmağa çalışan şəxsi cəriməliyirlər.